Aziz hörmətli tələbələrimiz, əziz həmkarlar və dinləyicilər, bildiyimiz kimi məlum hadisələrlə əlaqədar olaraq tədrisin dayanmasından bağlı biz onlayn tədrisə keçmişik. Onlayn tədrisdə də biz artıq yəni aqrar iqtisadiyyat fənninin bugün ilk mühazirəmizə başlayırıq və çalışacağıq gələn həftələrdə, üzümüzə gələn həftələrdə də bu davamlı olaraq aqrar iqtisadiyyat fənnindən deməli onlayn dərslərimiz keçirilsin və hər dəfə bir mövzunu mümkün qədər izah eləməyə bir saat ərzində çalışacağıq. Deməli, bugünkü mövzumuz əsasən aqrar iqtisadiyyat fənninin əsas və dövriyyə fondları mövzusudur ki, mövzuda deməli qoyulan planlar əsas fondların, yəni vəsaitlərin iqtisadi mahiyyəti qiymətləndirilməsi, ikinci plan əsas vəsaitlərin amortizasiyası, üçüncü əsas fondlardan istifadənin səmərəliliyi və yüksəldilməsi yolları, dördüncü planımız dövriyyə fondlarının və vəsaitlərinin iqtisadi mahiyyəti, beşinci dövriyyə vəsaitlərinin tərkibi və strukturu, altıncı dövriyyə fondlarından vəsaitlərdən istifadənin səmərəliliyi və yüksəldilməsi yolları. Biz bildiyimiz kimi təsərrüfat fəaliyyətini həyata keçirmək üçün müəssisənin təsərrüfatın müəyyən istehsal vasitələrinə mənsub olması, istehsal vasitələrinə yiyələnməsi vacibdir və iqtisadi nəzəriyyə fənnindən də söz keçəndə qeyd olunmuşdur ki, istehsal prosesinin baş verməsi üçün istehsal amillərinə sahib olmaq lazımdır. Həmin istehsal amillərinin kombinasiyası şəklini, kombinasiyası olduqdan sonra deməli istehsal prosesi baş verir. Bu istehsal amilləri torpaq, əmək, kapital və sahibkarlıq qabiliyyətidir. Və biz bu günlərimi əsas fondlar və dövriyyə fondları mövzusuna aydınlıq gətirdikdə, əsasən bu əsas və dövriyyə fondları istehsal fondları məfhumu adı altında birləşir. İstehsal vasitələri və istehsal fondları. Deməli, istehsal vasitələrinin pul və dəyər formasında ifadəsi istehsal fondları adlanır. Həmin istehsal fondları isə əsas və dövriyyə fondlarından ibarətdir. İstehsal fondları istehsal prosesində işçi qüvvəsi ilə birləşərək, deməli istehsal prosesinin həyata keçirilməsində böyük rol oynayır. Və bu istehsal fondlarının tərkib hissəsi olan əsas və dövriyyə fondlarına eyni zamanda əsas vəsaitlər və dövriyyə vəsaitlər məfhumu terminilə də rastlaşırıq. Nədir? Əsas vəsaitlər və əsas fondlar. Buna aydınlıq gətirir. Və nəzərinizə çatdırım ki, digər dinləyicilər də qulaq asdığı üçün mən çalışacağım ki, sadə dildə həm terminlərin, həm də yəni dərsimizin mövzusuna aydınlıq gətirək ki, yəni digər əziz dinləyicilərimiz də bu dərslərdən və mövzulardan yararlana bilsinlər. Əsas vəsaitlər. İstifadə müddəti 1 ildən və dəyəri 500 manatdan çox olan vergi məcəlləsinin 114-cü maddəsinə uyğun olaraq amortizasiya edilməli olan maddi aktivlərdir. Əsas fondlar dəyər kateqoriyasıdır. Əsas fondlara o istehsal vasitələri aid edilir ki, onlar əmək məhsuludurlar və müəyyən dəyərə malikdirlər. Əsas vəsaitləri müəyyənləşdirən əlamət nədir? Yararlı istifadə vaxtı və onların yaradılan məhsulun dəyərinə keçməyə qabiliyyətidir. Əsas vəsaitlər dedik ki, dəyər kateqoriyasına çevrildikdə əsas fondları əmələ gətirir. Əsas fondlarsız istehsal prosesini həyata keçirmək demək olar ki, qeyri-mümkün olar. Özü də indiki elmi-texniki tərəqqi dövründə və kənd təsərrüfatının, eləcə də iqtisadiyyatın digər sahələrinin avtomatlaşmaya, tam mexanikləşməyə getdiyi bir dövrdür. Ona görə də biz əsas fondlara deməli funksional təyinatına görə baxdıqda əsas istehsal fondları bilavasitə istehsal prosesində iştirak edən və ya istehsalın normal həyata keçirilməsi üçün şərait yaradan əmək vasitələridir deyirik. Onlar əmlakın bir hissəsini təşkil edir və dəfələrlə istehsal prosesində iştirak edir. Yəni əsas fondlar daşınan və daşınmaz əmlakın bir hissəsini təşkil edir. Mən nəzərinizə çatdırım ki, biz istehsal fondları və istehsal vasitələrlə danışmışkən, kənd təsərrüfatında, yəni aqrar sahədə torpağın bizim başlıca istehsal vasitəsi bir çox ədəbiyyatlarda qeyd olunur. Əsasən ki, torpaq başlıca istehsal vasitəsidir. Amma torpağın ümumilikdə dəyəri olmadığına görə onu əsas fondlara daxil etmirlər. Amma
torpaq demək olar ki, kənd təsərrüfatında bütün istehsal prosesinin, xüsusən də bitkiçilikdə həyata keçirilməsi üçün əsas vasitə olaraq qalmaqda davam edir. Və deməli, əsas istehsal fondları kənd təsərrüfatı və qeyri-kənd təsərrüfatı təyinatlı əsas fondlara bölünür. Qeyri-əsas istehsal fondları da var, yəni funksional təyinatına görə əsas istehsal fondları və qeyri-istehsal əsas fondları. Bəs qeyri-istehsal əsas fondları nədir? Qeyri-istehsal əsas fondları bilavasitə məhsul istehsalı ilə əlaqəli olmayıb, sosial-mədəni sfera sahələrində istifadə olunur. Burada qeyd olunur ki, uşaq və idman müəssisələri, məktəblər, xəstəxanalar, camaşırxanalar, digər məişət və mədəni təyinatlı obyektlər. Yəni, əsas istehsal fondları bilavasitə istehsal prosesində iştirak edir. Amma qeyri-istehsal əsas fondları da eyni zamanda birinci qədər əhəmiyyətli olmasa da, əmək məhsuldarlığının artmasında, işçi qüvvəsinin təkrar istehsalında, ümumiyyətlə istehsal prosesinin davamlı fasiləsiz olmasında böyük əhəmiyyətə rola malikdir. Ona görə də burada əsas istehsal fondları ilə qeyri-istehsal əsas fondları bir-biri ilə əlaqəli şəkildə istehsal prosesinin həyata keçirilməsində iştirak edir desək, biz yanılmarıq. Və burada biz əvvəlki deməli slaydımızda dedik ki, kənd təsərrüfatı təyinatlı əsas fondlar və qeyri-kənd təsərrüfatı təyinatlı əsas fondlar var. Kənd təsərrüfatı təyinatlı fondlara, əsas fondlara nələr daxildir? Burada biz qeyd edirik ki, binalar, qurğular, ötürücü vasitələr, cihazlar, maşın və avadanlıqlar, nəqliyyat vasitələri, məhsuldar və qoşqu heyvanları, çox illik əkmələr, istehsal və təsərrüfat inventarları və s. Bunlar kənd təsərrüfatı təyinatlı əsas fondlardır. Qeyri-kənd təsərrüfatı təyinatlı əsas fondlara sənaye istehsal fondları, tikinti, ticarət və istimai iaşə fondları və s. daxil. Bunlar da iki yerə, yəni kənd təsərrüfatı təyinatlı və qeyri-kənd təsərrüfatı təyinatlı ayrılmağına baxmayaraq, istehsal prosesinin davamlı olması və ümumiyyətlə istehsalın baş verməsi üçün bu iki qrup, yəni əsas fondlar, kənd təsərrüfatı təyinatlı və qeyri-kənd təsərrüfatı təyinatlı, bunlar da birlikdə vəhdət şəklində deməli istehsalın baş verməsi prosesində əhəmiyyətli rol oynayır. Yəni burada bina, qurğu, ötürücü vasitələr növbəti bir slaytlarda indi izahatını verəcəyik. Bunlar bu əsas fondlar istehsal prosesində, yəni kənd təsərrüfatı təyinatlı əsas fondlar olmaqla ümumilikdə əsas fondların deməli böyük bir hissəsini təşkil edir və burada biz gördüyümüz kimi məhsuldar və qoşqu heyvanları eyni zamanda çoxilli yəşmələr, istehsal və təsərrüfat inventarlarını da göstərir ki, bunlar da kənd təsərrüfatı təyinatlı əsas fondlar kimi hətta yəni bunlar amortizasiyada olunur və biz növbəti slaytda əsas fondları sahə əlamətlərinə görə qruplaşdırırıq. Sahə əlamətləri dedikdə, yəni burada gördüyünüz kimi kənd təsərrüfatı, sənaye, tikinti, nəqliyyat və sair sahələrin əsas fondlarına ayrılır. Kənd təsərrüfatının əsas fondları, deməli, bitkiçilik üçün, ayrıca bitkiçilik sahəsi üçün kənd təsərrüfatı əsas fondları, heyvandarlıq üçün, deməli, ayrıca əsas fondlar götürə bilərik. Bir də ümumi təyinatlı əsas fondlar olur ki, bunlar da kənd təsərrüfatında həm bitkiçilik, həm də heyvandarlıq sahəsi üçün, deməli, ümumi təyinatlı hesab olunur və önəmlidir. Bitkiçilik üçün kənd təsərrüfatı əsas fondları dedikdə, bu ancaq bitkiçilik sahəsinə aid olan maşınlar, mexanizmlər, kənd təsərrüfatı maşınları, kombaynlar, aqregatlar və ilaxır və s. bu kimi əsas fondları biz qeyd edə bilərik. Heyvandarlıq sahəsinin isə özünün əsas fondları, məsələn, heyvanların saxlanması üçün tövlə, fermalar, sonra burada deməli ötürücü qurğular ola bilər, peynin təmizlənməsi üçün qurğular, sağım aqregatları və ilaxır, yəni bu sadalamaqla qurtarmaq olmaz. Bu təyinatlı əsas fondlar isə həm bitkiçilik və həm heyvandarlıq sahələri üçün deməli ümumi təyinatlı hesab olunur. Yəni hər ikisi üçün bu əsas fondlar önəmlidir, işlənir və sərf olunur. Sonra maddi tərkibinə görə əsas fondları bu cür qruplaşdırırlar. Yəni binalar, inzibati binalar burada əsas təsərrüfat köməkçi və yardımçı istehsala aid olan deməli binalar gedir burada.
Və ikincidə gördüyünüz kimi tikililər. Yəni binalar və tikililər ayrı-ayrı bir şeylərdir. Yəni burada mühəndis tikinti obyektləri, gördüyünüz kimi silos quyuları, istixanalar, parniklər, elektrik ötürücüləri, yolları, körpülər və s. Bunlar deməli tikili hesab olunur. Üçüncüdə ötürücü qurğular. Müəssisədə və təsərrüfatda su kəmərləri, elektrik xətləri, istilik borları, telefon, teleqraf şəbəkəsi, qaz xətləri, bunlar deməli ötürücü qurğulara aiddir. Dördüncü də maşın və avadanlıqlar. Güc maşınları, avadanlıqları, bura aid eləmək olar, kənd təsərrüfatı maşınlarını və ilaxır və s. Nəqliyyat vasitələri, bütün yük, minik nəqliyyat vasitələri təsərrüfatı və müəssisənin. İstehsal və təsərrüfat avadanlıqları. Və növbəti işçi heyvanlar, bəzi təsərrüfatlarda, yəni atlar, öküzlər, camışlar, dəvələr və s. işçi heyvanlardan istifadə oluna bilər. Yəni bunlar da deməli maddi tərkibinə görə əsas onların qruplaşdırılmasında bir qrup əsas noddur. Sonra məhsuldar heyvanlar, bütün məhsul verən heyvanlar, yəni inək, camış, bunlar deməli məhsullar, heyvanlar əsas fondların tərkibinə daxildir. Sonra çoxillik əkmələr, çoxillik əkmələrə meyvə bağları, üzüm bağları və laxır və s. Torpaqların yaxşılaşdırılması üçün kapital qoyuluşu. Torpaqların yaxşılaşdırılması üçün kapital qoyuluşu, meliorasiya işlərinin görülməsinə çəkilən xərclər, torpaqların bu il yaxşılaşdırılıb gələcək üçün nəzərdə də tutulursa da, yəni bu gün çəkilən kapital qoyuluşları həmin əsas fondların tərkibinə daxil olunur və maddi təbii tərkibinə görə bir element hesab olunur və sair, yəni bu siyahının sayını biz artıra da bilərik, yəni əsas fondlar bu cürə qruplaşdırılır. Sonra istehsal prosesinə təsir dərəcəsinə görə əsas fondları qruplaşdırdıqda burada iki yerə ayrılır, aktiv hissə, passiv hissə. Aktiv əsas fondlar dedikdə biz bilavasitə istehsal prosesində iştirak edir. Bunlar maşın avadanlıqlar, nəqliyyat vasitələri, işçi və məhsuldar heyvanlar, çoxillik əkillər, cihaz və inventarlardır ki, bunlar adından da göründüyür kimi, ona görə aktiv hesab olunur ki, istehsal prosesində birbaşa iştirak edir və ikinci element, yəni passiv hissəsi isə istehsal proseslərinin normal fəaliyyətini təmin edir və bu əsas fondlar da, yəni passiv elementlər də əsasən binalar, tikililər və qurğulardır ki, bunlarsız da yəni istehsal prosesini həyata keçirmək demək olar ki, mümkün olmur. Burada biz əsas nəzərdə tutulur ki, sahə deməli mənsubiyyətinə görə, sahəyə görə aktiv və passiv hissənin xüsusi çəkisi, yəni müxtəlif olur sahələrə görə. Yəni bir sıra sahələrdə aktiv hissə daha çox xüsusi çəkiyə malik olur. Bir sıra sahələrdə isə, yəni passiv hissə, yəni əsas fondlar daha çox xüsusi çəkiyə malik ola bilər. Yəni bu, həmin istehsal prosesinin baş verdiyi sahədən asılı olaraq, yəni bu cürə qruplaşdırılır. Sonra biz əsasən əsas fondların strukturuna nəzər salsaq, nədir bu struktur? Bildiyimiz kimi struktur sözü quruluş deməkdir. Əsas fondların quruluşu, əsas fondların dəyərində müxtəlif qrup fondların faiz nisbətinin göstəricisidir, deyirik. Yəni, əsas fondları biz əvvəlki hansı ki bölmüşdük, biz binalar, tikililər, qurğular, nəqliyyat vasitələri, məhsullar, eyvanlar və ilaxır. Bu, deməli, elementlərin hər birinin ümumidə tutduğu xüsusi çəkini özündə əks etdirir. Biz bildiyimiz kimi, iqtisadiyyatın müxtəlif sahələri var və bu sahələr sənaye, kənd təsərrüfatı, tikinti, nəqliyyat və rabitə digər sahələrdən ibarətdir. Hər bir sahələrdə, gördüyümüz bu sahələrdə, deməli, əsas fondlar olmalıdır. Olmasa əsas fondlarsız, yəni istehsal prosesi əvvəldə dediyimiz kimi mümkün olmaz. Və Dövlət Statistika Komitəsinin məlumatlarına görə bizə əsas maraqlı olan orada kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıqda əsas fondların mövcud dəyəri, yəni balans dəyəri nə qədərdir və ümumilikdə biz burada iqtisadiyyatın sahələri üzrə əsas fondların kənd təsərrüfatında neçə faiz xüsusi çəkiyə malik olmasını göstərməyə çalışırıq. Yəni, burada biz gördüyümüz kimi son 5 ildə 2004-2018-ci illər arasında yəni kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq təsərrüfatında əsas fondların xüsusi çəkisi 5.5% ilə 4.1% arasında dəyişmişdir. Yəni, bildiyimiz kimi
ümumi daxili məhsulumuzda da sənayi həmişə yüksək xüsusi çəkiyə malik olur son dövrlərdə, yəni son 10-15 ildə və ona görə də əsas fondlar da elə əsasən sənaye sahələrində cəmləşmişdir. Yəni 59-66% arasında dəyişir son 5 ildə. Kənd təsərrüfatı isə 5.5-4.1%, tikinti 3.8-2.9% arasında dəyişir son 5 ildə. Nəqliyyat və rabitə 10.6-8.4% arasında. Digər sahələr isə 20.2-18.5% arasında deməli əsas fondları xüsusi çəkisi. Yəni bu bizim iqtisadiyyatın sahələri üzrə əsas fondların deməli xüsusi çəkisini əks etdirən cədvəldir. Yuxarıda isə yəni cədvəlin yuxarı hissəsində isə balans dəyəri ilə əsas fondların deməli dəyər ifadəsindən göstərilmişdir. Yəni 2014-cü ildə 6 milyard 106 milyon 400 min manat, 2018-ci ildə isə 7 milyard 958 min 400 min manatlıq əsas fonda kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq təsərrüfatı deməli əsas fonda malik olmuşdur. Və gördüyümüz kimi 2004-2018-ci illərdə, yəni illər arasında kənd təsərrüfatında, yəni qeyd olunan meşə təsərrüfatı bu balıqçılıqda əsas fondların balans dəyərinin artımı müşahidə olunmaqdadır. Əsas fondların qiymətləndirilməsi nədir? Yəni biz dedik ki, əsas fondlar əvvəlcə əsas vəsaitlər kimi qeyd elədik və dedik bunlar deməli dəyər ifadəsində əsas fondlar adlanır. Və dəyər ifadəsinə keçirsə əsas fondlar deməli qiymətləndirilməlidir. Üç cürə, yəni ədəbiyyatlarda 3, 4, bəzən nə bilim 5 qiymətləndirmə kimi göstərilir, amma əsasən 3 qiymətləndirilməni burada qeyd eləmişik. Yəni bir sıra ədəbiyyatlarda, iqtisadi ədəbiyyatlarda məqbul hesab olunur. 3 cürə qiymətləndirilmək. Birinci, ilkin balans dəyəri, ikinci, bərpa dəyəri, üçüncü, qalıq dəyəri. Nədir ilkin balans dəyəri? İlkin balans dəyəri əsas fondların əldə edilməsinə, yaradılmasına, yəni həmçinin obyektin, yəni əsas fondun istismara hazır vəziyyətə gətirilməsinə qədər çəkilən xərcləri özündə əks etdirir. Yəni bu dəyər, yəni ilkin dəyər, əsas vəsaitlərin müəssisənin mühasibat sotunda balansında hesab edilir. Ona görə də möhtərizədə orada biz balans dəyəri də ifadəsini yəni yazmış. Sonra bərpa dəyəri. Bu onların müasir dövrdə təkrar istehsal dəyəridir. Yəni bərpa dəyəri adından göründüyü kimi dəyər bərpa olunur. Bərpa dəyəri fəaliyyətdə olan əsas vəsaitlərin yenidən qiymətləndirilməsi yolu ilə müəyyən edilir. Yəni müəyyən dövrdə bu əsas fondlar istismar müddəti, yəni 1 ildən artıqdır, 2, 3, 4 il istismar müddətinə malik olur və bu illər arasında, bu illər ərzində əsas fondun yəni dəyərdən düşməsi prosesi gedə bilər. Yəni bu necə olur? İnflyasiya ilə əlaqədar olaraq, müəyyən onun qiymətinin artması ilə əlaqədar olaraq bu il aldığımız əsas fond ola bilsin ki, 2 ildən sonra müəyyən onun dəyərinin bərpa olunmasına, yəni təkrar istehsal dəyərinə hər il ehtiyac olur və yenidən qiymətləndirilmə aparır. Və bu yenidən qiymətləndirilmə zamanı biz onun deməli bərpa dəyərini yaradırıq və bərpa dəyəri əsas vəsaitlərin burada deməli yenidən qiymətləndirilməsi hesab olunur. Üçüncü qalıq dəyəri isə özündə ilk başlanğıc və bərpa olunmuş dəyərlə işlənmiş dəyər arasındakı fərqi ifadə edir. Yəni ilkin balans dəyəri ilə işlənmiş dəyəri və yaxud da ki, bərpa dəyəri ilə işlənmiş dəyəri fərqi çıxdıqda bizə qalıq dəyərini verir. Çünki istismar müddətində əsas fond müəyyən deməli öz dəyərini itirir, müəyyən bir dəyər qalır. Bax, həmin o qalıq dəyərini özündə əks etdirir bu üçüncü qiymətləndirmə ki, əsas fond 2 il işləyib, müəyyən bir dəyəri itirib, 2 ildə işləməlidir, deyək ki, istismar müddətinə 2 il qalıb, 2 ildə bu hansı dəyərə malikdir? Yəni, bu bizim deməli, bu üçüncü qiymətləndirmə qalıq dəyəri. Sonra əsas vəsaitlərin, yəni əsas fondların amortizasiyası. Amortizasiya nədir? Amortizasiya, biz əvvəldə qeyd etdiyimiz kimi, əsas fondlar istismar müddətində deməli köhnəlməyə məruz qalır. Köhnəlmə 2 cür olur, fiziki və mənəvi köhnəlmə. Və burada biz o köhnəlmə və istismar müddətinin bitdikdən sonra yenidən əsas fondu bərpa eləmək və onun yenisini gətirmək üçün biz mütləq deməli müəyyən bir maliyyə resursuna malik olmalıyıq.
Həmin maliyyə resursu əsas fondların, əsas vəsaitlərin amortizasiyası zamanı toplanan amortizasiya fonduna maliyyə resursu ilə deməli həmin əsas fond bərpa olunmalıdır. Yəni yenisi ilə deməli əvəz olunmalıdır. Bu bundan amortizasiya aydınlıq gətirməmişdən əvvəl biz fiziki və mənəvi köhnəlməni qısaca izah eləyək. Nədir? Deməli fiziki köhnəlmənin özü iki cür olur. Fiziki köhnəlmənin yəni birinci növündə biz deyirik ki, əsas fond işlədikcə müəyyən köhnəlməyə, fiziki köhnəlməyə məruz qalır. Yəni sökülür, dağılır, müəyyən xarici təsirlərə məruz qalır. Bu iş dövründə olur. Bu bir. İkinci ola bilsin ki, əsas fond müəyyən dövrlərdə heç işləmir ya iş prosesinə cəlb olunmayıb. Amma təbii təsirlər, digər amillər, xarici amillər hər hansı bir yanda dayanmış əsas fonda təsir edir. Yəni bu tərəfdən fiziki köhnəlməyə məruz qalır. Məsələn, heç işləməyən nəqliyyat vasitəsi, maşın əgər kənarda durur, işləmirsə də o istər-istəməz təbii təsirlər nəticəsində korroziya uğrayır. Bu deməli bizim ən deməli elementar misalımızdır ki, yəni fiziki köhnəlmənin işləməsə də ikincisinə məruz qalır. Və burada bu gördüyünüz düsturda biz əsas vəsaitlərimiz fiziki köhnəlmə dərəcəsinin düsturu KF bərabərdir K bölünsün ID vurulsun 100-ə. Yəni köhnəlmə dərəcəsi təbii ki faizdən ifadə olunur burada göstərək. K əsas vəsaitin köhnəlmə məbləği, yəni nə qədər köhnəlmə məbləği hesablanıbdır. İD ilkin və ya əsas vəsaitin yenidən bərpa dəyəri manatlar. Yəni köhnəlmə məbləği, hesablanmış köhnəlmə məbləği ilkin və yaxud da bərpa dəyərinə bölünüb 100-ə vurulduqda burada deməli əsas vəsaitin fiziki köhnəlmə dərəcəsini tapmaq mümkün. Sonra burada biz fiziki köhnəlmə dərəcəsini ayrı-ayrı obyektlərdə necə müəyyənləşdirmək olur, onu göstərmişik. Burada KF bərabərdir, TF bölünsün, TN vurulsun 100-ə. Yəni ayrı-ayrı obyektlər dedikdə biz əsas fondların deməli ayrı-ayrı növləri üzrə köhnəlmə dərəcəsini hesablaya bilərik. Gördüyünüz kimi burada da düsturda TF və TN mövcud obyektin, yəni söhbət əsas fonddan gedir, faktiki uyğun olaraq TF və normativ xidmət ilini özündə əks etdirir. Yəni, misal üçün, deyək ki, KF, KF bərabərdir, əsas fondun mövcud, yəni obyektin faktiki xidmət müddətini götürsək, biz deyək ki, 3 il və onun normativ xidmət müddəti olsun 5 il və vurulsun deməli 100-ə. Və hesablayırıq ki 5-də 3, yəni 3 bölünsün 5, 0, 10-da 6, vuranda deməli 100-ə 60%. Bu cür hesablama ilə biz sadə yoluna mövcud obyektin deməli faktiki xidmət müddəti 3 il, normativ xidmət müddəti ili 5 il olduqda deməli köhnəlmə dərəcəsini, fiziki köhnəlmə dərəcəsini hesabladıq 60%. Sonra biz əsas vəsaitin konkret növünün normativ xidmət ili bərabərdir, normativ xidmət ilini tapdıqda. Konkret obyekt üçün illik çıxılmış amortizasiya məbləği A-ya bölünür, ilkin dəyər. Yəni, TN bərabərdir, İ, G bölünsün A. Və burada da biz müəyyən edirik ki, əsas vəsaitin konkret növünün normativ xidmət müddəti neçə ilə bərabərdir. Sonraki, deməli, slaytdə biz əsas vəsaitlərin mənəvi köhnəlməsinə keçək. Yəni, fiziki köhnəlmədən savayı dedik ki, biz eyni zamanda əsas vəsaitlərin mənəvi köhnəlməsi də mövcuddur. Mənəvi köhnəlmənin də iki dərəcəsi var. Mənəvi köhnəlmənin birinci dərəcəsi və ikinci dərəcəsi. Mənəvi köhnəlmənin birinci dərəcəsi əsas vəsaitlərin texniki inqilabi proseslər nəticəsində dəyərdən düşməsi prosesidir. Bəzi ədəbiyyatlarda onun qiymətsizləşməsi, bəzi ədəbiyyatlarda dəyərin azalması kimi ifadə olunur. Daha doğrusu fiziki cəhətdən istifadəyə yararlı olan vəsaitlər iqtisadi cəhətdən istifadəyə yararsız olurlar. Yəni dəyərsizləşir, qiymətsizləşir və bu mənəvi köhnəlmənin birinci dərəcəsidir. Və bu cür də deməli düsturla hesablanır. Mənəvi köhnəlmənin birinci dərəcəsi bərabərdir balans dəyəri, çıxılsın bərpa dəyəri, bölünsün balans dəyəri və vurulsun 100-ə. Yəni bu da faiz dərəcə, faizlə ifadə olunur yekunda.
Bu mənəvi köhnəlmənin birinci dərəcəsidir. Mənəvi köhnəlmənin ikinci dərəcəsi. Mənəvi köhnəlmənin ikinci dərəcəsi elmi texniki tərəqqi dövründə yaşayırıq. Yəni kənd təsərrüfatı da avtomatlaşmaya, tam mexanikləşməyə doğru gedir və hər gün, hər an, hər il, hər ay demək olar ki, yeni maşın mexanizmlər, yeni texnikalar, yeni əsas fondlar yaradılır, ərsəyə gətirilir və bunun nəticəsində mövcud istifadəyə yararlı istismar müddəti bitməmiş əsas fondlar yenilənməyə məruz qalır. Yəni, bir növ istifadəyə, deyək ki, yararsız vəziyyətə düşür. Niyə? Çünki təzəsi çıxır, daha məhsuldar əsas fondlar ərsəyə gəlir və onlar iqtisadi cəhətdən daha, deməli, iqtisadi cəhətdən daha sərfəlidir və onların tətbiq olunmasına zərurət yaradır. Ona görə də istehsalçı, müəssisə sahibi, sahibkar həmin əsas fondları demək olar ki, sıradan, yəni istehsal fəaliyyətindən çıxartmağa məcbur olur. Bu, mənəvi köhnəlmənin ikinci dərəcəsində. Burada biz düsturdan gördüyümüz kimi, deməli, mənəvi köhnəlmənin ikinci dərəcəsində yeni əsas vəsaitlərin məhsuldarlığı ƏVM çıxılır fəaliyyətdə olan əsas vəsaitlərin məhsuldarlığı və bölünür yeni əsas vəsaitlərin, əsas fondların məhsuldarlığına vurulur 100-ə. Yəni, burada çox sadə şəkildə deyək, əsas vəsaitlərin, yeni əsas vəsaitlərin məhsuldarlığı, fəaliyyətdə olan əsas vəsaitlərin məhsuldarlığı arasındakı fərq, deməli, özünü kəskin şəkildə göstərməlidir ki, mənəvi köhnəlmənin ikinci dərəcəsindən söhbət keçsin. Deyək ki, birincidə əvvəl fəaliyyətdə olanın məhsuldarlığı il ərzində 500 vahid məhsulla və yaxud da ki, 500 sentinin ifadə olunur. Təzə əsas vəsaitin məhsuldarlığı 600-dür. Təbii ki, burada 100 deməli fərq elədiyinə görə biz bir-birindən çıxıb və deməli yeni əsas vəsaitin məhsuldarlığına, yəni 600-ə bölürük, 100-ə vururuq və görürük ki, bizim deməli faiz dərəcəsindən yeni əsas vəsaitimizin məhsuldarlığı nə qədər əvvəlkindən artıqdır və bu da mənəvi köhnəlmənin ikinci dərəcəsi hesab olunur. Mənəvi köhnəlmənin ikinci dərəcəsi yeni əsas fondların yaranması və onların məhsuldarlığının əvvəlkindən fərqlənməsi ilə həm də əmək məhsuldarlığının artmasına, yeni məhsulların, yeni innovativ texnologiyalar əsasında yeni rəqabət qabiliyyətli məhsulların yaranmasına və onların deməli bazarlarda rəqabət qabiliyyətinin formalaşmasına əhəmiyyətli təsir göstərir. Yəni rəqabət qabiliyyətlik parametrləri də dedikdə burada əsasən həmin məhsulların bu özünün qiymətində, keyfiyyətində özünü kəskin şəkildə əks etdirdiyinə görə deməli təsərrüfatlar, müəssisələr buna getməlidir. Yəni 4 il işləməli o əsas fond ola bilsin ki, yenilərinin çıxması ilə 2 ildən sonra sahibkar həmin əsas fondu məcbur olub yenisi ilə əvəz eləməyə məcbur olur. Və bu zaman indi sual oluna bilər ki, amortizasiya hesablanır və 2 il ərzində ola bilsin ki, həmin köhnə əsas fondun tam ümumi məbləğ formalaşmayıbdır. Amortizasiya fondunda təzəsinlə əvəz eləmək və bu kimi maliyyə deməli resursların çatışmazlığını nə ilə deməli müəssisə örtür? Bunun üçün müəssisə özünün, yəni ümumi illik mənfəətindən, yəni qazancından əldə olunmuş maliyyə resurslarından həmin deməli resursları, yəni əsas fondları almağa artıq məcburdur. Və fiziki cəhətdən və mənəvi cəhətdən aşınmış əsas fondlar dedik ki, yenisi ilə bərpa olunur və bu bərpa olunmada müəyyən maliyyə resurslarına ehtiyac duyulur və amortizasiya deməli termini məfhumu var ki, gündəlik həyatımızda əsas fondlardan istifadə ediriksə daim olaraq bununla rastlaşırıq. Nədir amortizasiya? Əsas fondların dəyərinin tədricən köhnəlmə həddində istehsal edilmiş məhsula keçirilməsi və tələb olunan fondun təkrar bərpası üçün pul vəsaitinin toplanmasıdır. Bu pul vəsaiti hara toplanır? Amortizasiya fonduna. Amortizasiya əsas vəsaitlərin, dedik ki, köhnəlmə dəyərinin köhnəlmə həddində istehsal edilmiş məhsula keçirilməsidir. Biz başlanğıcda dedik ki, əsas fondlar öz dəyərini məhsulun üzərinə hissə-hissə keçirir. Yəni, istismar müddəti dövründə
məhsulun üzərinə istehsal prosesinə qoşulmuş əsas fond öz dəyərini hissə-hissə keçilir. Və bu amortizasiya, hesablanmış amortizasiya nəticəsində həmin məbləğ, yəni amortizasiya norması həddində həmin məbləğ hesablanır və hər il amortizasiya fonduna toplanaraq, deməli, yekun nəticədə gələcəkdə əsas fondumuzun bizim alması üçün şərait yaradır. Vergi məcəlləsinin deməli 114-cü maddəsinin 3-cü bəndində 114.3-də amortizasiya olunan aktivlər üzrə illik amortizasiya normaları aşağıdakı kimi müəyyən edilir. 114.3.1-də torpaqların yaxşılaşdırılması üzrə kapitallaşdırılmış xərclər, binalar, tikintilər və qurğular 7%-dək amortizasiya olunur. Yəni ümumi dəyərinin, balans dəyərinin hər il 7%-dəki deməli amortizasiya olunur, məhsulun üzərinə keçir. İkincidə bənddə maşın və avadanlıqlar dedik, burada kənd təsərrüfatı maşınları, digər avadanlıqlar, dəzgahlar, bunlar deməli 20%-dək. Üçüncüdə yüksək texnologiyalar məhsulu olan hesablama texnikası 25%-dək. Nəqliyyat vasitələri 25%-dək, burada minik nəqliyyat vasitələri, yük nəqliyyat vasitələri, İş heyvanları, hansı ki, əvvəlki slaytlarda qeyd eləmişdik, burada atlar, öküzlər və digər iş heyvanları 20%-dək. Geoloji kəşfiyyat işlərinə və təbii ehtiyatların hasilatına, hazırlıq işlərinə çəkilən xərclər 25%-dək deməli amortizasiya olunmasına vergi məcəlləsində icazə verilir. 6-cı bənddə qeyri-maddi aktivlər, istifadə müddəti məlum olmayanlar üçün 10%-dək, yəni hər il qeyri-maddi aktivin dəyərinin 10%-dəki icazə verilir amortizasiya olunmağa. İstifadə müddəti məlum olanlar üçün isə illər üzrə istifadə müddəti ərzində, yəni 3 il, 4 il, 5 il deməli mütənasib məbləğlərlə ifadə olunur. Yəni əsas fond qeyri-maddi aktivin, əsas fond olan qeyri-maddi aktivin deyək ki 20 min dəyəri var. 4 il müddətinə deməli bunun məlumdur istifadə müddəti. Bu 4 ilin hər birinə 5000 manat deməli amortizasiya olunmasına icazə verilir. Sonra 7-ci bənddə digər əsas vəsaitlər bu yuxarıda sadalanan 6 bənddə Çindən savayı olan digər əsas vəsaitlər, yəni bu bəndlərə uyğun gəlməyənlər 20%-dək deməli amortizasiya oluna bilər. Və burada bir şey nəzərə çatdırım ki, məsələn qeyri-maddi aktivlər deyəndə onlar maddi formada mövcud deyil həmin əsas fondlar. Onlar qeyri-maddi şəkildir. Məsələn, lisenziya qeyri-maddi aktivdir. Deyək ki, təsərrüfat fəaliyyətini həyata keçirmək üçün, iqtisadi fəaliyyəti həyata keçirmək üçün müəssisəyə sahibkara lisenziya lazımdır. Həmin lisenziya 4 illik deyək ki, 20 min manat xərc çəkməlidir. Xərc çəkir, həmin deməli ödəniş rüsumla lisenziyanı alır və həmin lisenziya qeyri-maddi aktiv olaraq əsas fonddur. Yenidən 4 ildən sonra həmin əsas fondun deməli yenilənməsi üçün hər il və ya qeyd elədiyimiz kimi 5000 manat, 20000 manat deyək ki, amortizasiya fonduna pul yığılmalıdır ki, əvəzlənə bilsin. Biz əsas fondlardan danışmışkən biz iqtisadçı olaraq istehsal vasitələrinin, istehsal fondlarının istifadəsi zamanı mütləq onların iqtisadi səmərəliliyini hesablamalıyıq. Həmin iqtisadi səmərəliliyi ona görə hesablamalıyıq ki, biz istifadə etdiyimiz əsas fondlardan nə dərəcədə və hansı iqtisadi cəhətdən səmərəliliklə biz istifadə edə bilirik və nəyə nail oluruq. Deməli, əsasən biz burada ümumiləşmiş şəkildə 4 göstəricidən sizə söhbət açacaq. Birinci göstəricimiz fond vermi göstəricisidir, əsas fondlarla bağlı. Ümumi məhsulun dəyərinin əsas istehsal fondlarının deməli orta illik dəyərinə nisbəti ilə, yəni hər bir istehsal vahidinə nə qədər məhsul alındığını əks etdirir. Fond verimi bərabərdir ümumi məhsul bölünsün əsas fondların orta illik dəyərinə. Yəni bu yuxarıda qeyd olunan kimi 1 manatlıq əsas istehsal fonduna düşən məhsulun dəyərini özündə əks etdirir. Birinci, yəni fond verimi göstəricisinin əksi olan göstərici fond tutumu göstəricisi. Fond tutumu göstəricisi əsas istehsal vasitələrinin orta illik dəyərinin ümumi məhsulun dəyərinə olan nisbətidir. Burada isə birincinin tərsi qeyd elədiyimiz kimi 1 manatlıq məhsula düşən əsas fondun
dəyərini özündə əks etdirir. Birinci göstəricinin çox olması, ikinci göstəricinin azalması deməli iqtisadi cəhətdən sərfəlidir. Birinci göstərici ona görə çox olmalıdır ki, 1 manatlıq əsas fonda daha çox dəyərdə məhsul istehsal olunsun müəssisədə, bu bizə iqtisadi cəhətdən səmərəli ola bilər. İkinci göstəricinin az olması ona görə səmərəlidir ki, 1 manatlıq məhsulumuz daha az fond tutsun. Yəni, az fonda malik olsun. Bu o deməkdir ki, ümumi məhsulun artımı, burada ümumi məhsulun daha çox istehsal olunması bizə hər iki göstəricinin deməli, yüksək olmasını şərtləndirə bilər ki, biz deməli, mövcud əsas istehsal fondlarla daha çox məhsul istehsalına nail olmaqla iqtisadi cəhətdən səmərəliliyə nail olmalı. Sonra üçüncü göstəricimiz fondla təminat, yəni əsas fondlarla təminat. Bu nədir bu göstərici? Hər hektar kənd təsərrüfatına yararlı torpaq sahəsinə düşən əsas fondun dəyərini özündə əks etdirir. Yəni, fondla təminat bərabərdir. Fondların dəyəri, yəni əsas fondlardan gedir söhbət, bölünsün S sahəyə. Burada, deməli, S sahə kənd təsərrüfatına yararlı torpaqda ola bilər. Burada S sahə əkin yeri, əkin sahəsi də ola bilər. Yəni, bu cür bir hektar əkilmiş və yaxud da ki, kənd təsərrüfatına yararlı torpaq sahəmizə düşən fondların deməli, dəyərini hesablamaqla biz nəyə nail olduğumuzu, yəni fondla təminat göstəricimizi hesablaya bilərik. Və dördüncü göstərici, səmərəlilik göstəricisi fondla silahlanma işçi qüvvəsi ilə bağlıdır. Burada biz əməyin fondla silahlanma səviyyəsini müəyyən edirik. Müəssisədə çalışan hər bir işçiyə düşən əsas fondların dəyərini özündə əks etdirir. Düsturdan gördüyünüz kimi FS, yəni fondlarla silahlanma səviyyəsi bərabər, FD bölünsün IS, yəni bir nəfər işçi məxrəsdə işçi qüvvəsinin orta illik, yəni işçilərin orta illik sayıdır, nə qədər əsas fonda malikdir. Onda demək lazımdır ki, yəni son dövrlər ümumiyyətlə dünya miqyasında, dünya iqtisadiyyatında kənd təsərrüfatı sahəsində, aqrar bölmədə inkişaf eləmiş ölkələrdə kənd təsərrüfatı sahəsi daha çox, deməli, torpaq sahəsinə düşən fondların, əsas fondların dəyəri, yəni fondla təminatın yüksəlməsinə üstünlük verirlər. Eyni zamanda burada işçi qüvvəsinin sayı, yəni işçilərin orta illik sayı göstəricisinə də, yəni bir nəfərinə düşən fondla silahlanma göstəricisi də inkişaf eləmiş ölkələrdə yüksəkdir. Yəni, bu avtomatlaşmanın, mexanikləşmənin tam səviyyəsinə yaxınlaşdıqca ola bilsin ki, işçilərin orta illik sayı azala bilər və hər nəfər işçi getdikcə, yəni say azalar müəyyən aylarda, müəyyən illərdə müəssisədə və bu zamanda yəni o mexanikləşmə, tam avtomatlaşma, mexanikləşmə əsas fondların ümumi dəyərinin, yəni o əsas vəsaitlərinin sayının və onların ümumi dəyərinin artması ilə bir nəfər işçiyə düşən fondun dəyərini də yüksəlməsinə səbəb olar. Bu da təbii ki, müsbət haldır. Amma burada yenə demək vacibdir ki, biz mövcud əsas fondlardan, təbii ki, əsas istehsal fondlarından maksimum dərəcədə iqtisadi cəhətdən səmərəli istifadə etməliyik. Sonra bir göstəricidə mənfəət norması göstəricisi, burada qeyd olunan göstərici istifadə olunur iqtisadiyyatda. Kənd təsərrüfatı məhsullarının satışından əldə olunan mənfəətin əsas və dövriyyə fondlarının orta illik dəyərinin cəminə bölünür və yüzə vurulur. Buna mənfəət norması göstəricisi deyirlər. Burada gördüyünüz kimi əsas və dövriyyə fondlarının cəmi məxrəsdə əsas rol oynayır. Yəni, mənfəət bölünsün, məhsələn bir ildə əldə etdiyi, yəni təsərrüfat fəaliyyətindən əldə etdiyi mənfəətin məbləği bölünür əsas və dövriyyə fondlarına və vurulur yüzə. 1 manatlıq əsas və dövriyyə fondunun cəminə düşən mənfəətin məbləğini əks etdirir mənfəət norması və yüzə vurulduğu üçün təbii ki, burada faizlər ifadə olunur və bu göstərici deməli fondlardan, hər iki fonddan, əsas və dövriyyə fondlarından necə istifadə olunduğunu özündə əks etdirir.
Və deməli mövzunun ikinci hissəsində biz dövriyyə fondları, dövriyyə vəsaitləri qeyd etmişdik. Dedik ki, əsas fondlarla yanaşı, dövriyyə fondlarına da malik olmalıdır ki, müəssisə, təsərrüfat, müəyyən nəticələr, yəni istehsal nəticələri əldə edə bilsin. Dövriyyə fondları, dövriyyə vəsaitləri nədir? Əsas fondlardan fərqli olaraq, dövriyyə fondları, öz dəyərini məhsulun üzərinə birbaşa keçirir və öz natural formasını, fiziki formasını həmin istehsal prosesində dəyişir əsas fondlardan fərqli olaraq. Əsas fondlar isə istismar müddəti dövründə öz deməli fiziki formasını, natural formasını dəyişmir. Əsas fondlar dəyərini hissə-hissə keçirir, dövriyyə fondlar isə öz dəyərini deməli birbaşa məhsulun üzərinə keçirir. O dəyər deməli, maya dəyər göstəricisinə, kateqoriyasına keçir, yəni istehsal xərclərinin bir hissəsini təşkil edir. Dövriyyə vəsaitləri, fasiləsiz istehsalın və məhsulun realizasiyasını, yəni satışını həyata keçirmək məqsədi ilə istehsalın dövriyyə fondu və tədavül fonduna avans edilmiş pul vəsaitidir. Göründüyü kimi, dövriyyə vəsaiti, vəsait iki hissədən bu dövriyyə fondu və tədavül fondundan ibarətdir. Və dövriyyə fondları, tədavül fondları ikisi birlikdə dövriyyə vəsaitlərini, yəni ikisinin cəmi pul vəsaiti dövriyyə vəsaitlərini özündə əks etdirir. İstehsal dövriyyə fondları, yəni biz istehsal prosesinin baş vermək üçün lazım olan əsas fondlarla birgə fəaliyyətdə, istehsal prosesində işə qoşulan dövriyyə fondları 3 hissəyə ayrılır. İstehsal ehtiyatları, bu əsasən birinciyə xammal, material, yanacaq, enerji, toxum, mineral gübrələr, dərman vasitələri, yem və laxır və s. bu kimi deməli ehtiyatlar malikdir. Bitməmiş istehsal, yəni cari dövrdə istehsal prosesində istehsal yarım fabrikat şəkilini və yaxud da bitməmiş istehsal formasını alır. Bu istehsal dövriyyə fondu adlanır. İkinci, gələcək dövrün xərcləri, yəni bu il çəkilir, amma bu il çəkilən həmin xərclər gələcək dövr üçün bəhrə verəcəkdir. Bunlar deməli əsasən meliorasiya, irrigasiya işlərinə çəkilən xərclərdir ki, ola bilsin bu il ərzində, cari dövr ərzində çəkilən işlər bu il ərzində həmin xərclərdən, yəni biz faydalanmırıq gələn il üçün və növbəti illər üçün nəzərdə tutulur. Bitməmiş istehsala sadə elementar bir misal, məsələn payızlıq buğda bu il əkilir, müəyyən xərclər çəkilir, amma payızlıq buğdanın gələn il deməli hazır məhsul şəklində əldə olunması prosesi təbii ki baş verir və buna görə də biz dövriyyə istehsal fondu kimi bitməmiş istehsala da bir misal çəkə bilərik. Yəni bunu bəzi iqtisadi ədəbiyyatlarda bitməmiş istehsalı yarım fabrikat kimi deməli qeyd edirlər. Sonra deməli tədavül fondları nədir? Biz axı dedik, deməli dövriyyə vəsaitinin bir hissəsi dövriyyə fondlarından, bir hissəsi tədavül fondlarından ibarətdir. Tədavül fondları deməli realizasiya prosesinə xidmət edir və sait məhsulun realizasiya üçün nəzərdə tutulmuş hazır məhsul, birinci, ikinci, daşınma üçün məhsullar, mallar, üçüncü, hesabda və xəzinədə olan pul vəsaiti, eyni zamanda hesablarda olan digər vəsaitlər, təşkilatların, müxtəlif şəxslərin hesablarında sair, debitor, borçlar, deməli, tədavül fondlarıdır. Yəni, bu realizasiya prosesinə xidmət edən fondlardır. Burada biz əsasən dövriyyə fondları ilə tədavül fondlarını bir yerdə izahını verərkən bunların müəyyən xüsusi sahələrdən asılı olaraq müəyyən xüsusi çəkiyə malik olmalarını biz deyə bilərik ki, kənd təsərrüfatında məsələn dövriyyə vəsaitlərinin tərkibində dövriyyə fondları əsasən 70-80% dövriyyə fondları xüsusi çəkiyə malik olur. Eyni zamanda müəssisədə normal istehsal təsərrüfat fəaliyyətini, yəni səmərəli istehsal təsərrüfat fəaliyyətini həyata keçirmək üçün mütləq şəkildə dövriyyə vəsaitlərinin normallaşdırılması da vacibdir. Yəni normallaşdırma ona görə lazımdır ki, müəssisə təsərrüfat fəaliyyətində həm fasiləsiz istehsala nail olsun, həm də həddindən artıq bu dövriyyə fondları ilə yüklənmək də cari dövrdə, yəni lazım olandan qat-qat artıq müəssisə üçün o qədər də sərfəli, səmərəli hesab olunmayan bir prosesdir. Yəni, müəssisə istehsal ehtiyatlarında normallaşdırılmalıdır.
müəssisə bitməmiş istehsalda normalaşdırmalıdır cari dövr üçün. Müəssisə təsərrüfat gələcək dövrün xərclərində normalaşdırılmalıdır. Və müəssisə burada dördüncü, yəni dövriyyə vəsaitinin bir elementi olan tədavül fondu hazır məhsulun istehsalında normalaşdırılmalıdır. Yəni bunlardan hər hansı birinin, yəni dövr 3 bu dövriyyə fondunun tərkibində olanlar və tədavül fondunun tərkibində olan hazır məhsulun normalaşdırılması zamanı müəssisə gələcək özünün fəaliyyətini elə qura bilər ki, yəni burada onun anbarında artıq məhsul çox qalmasın, yəni itkilər, xarab olmalar baş verməsin. Eyni zamanda istehsal ehtiyatlarını və digər elementləri də dövriyyə fondunu normalaşdırmaqla əlavə digər xərclərə, onları saxlanmaq xərcinə, onların itkilərinə, xarab olmalarına və ilaxır və s. deməli, məruz qalmasın. Ona görə də mütləq şəkildə normalaşdırır. Sual ola bilər, digər, məsələn, tədavül fondlarının tərkibində olan daşınma üçün mallar, hesabda və xəzinədə olan pul vəsaiti, sonra digər, məsələn, debitor vasitələr, bunlar da normalaşdırılmır? Xeyr, bunlar deməli normalaşdırılmır, çünki bunların normalaşdırılması mümkün deyil. Bunlar iqtisadi vəziyyətdən, bazar konjunkturundan, vəziyyətdən, şəraitdən asılı olaraq, yəni müəyyən deməli orada məbləğlərdə olur və onu əvvəlcədən müəyyən eləmək mümkün olmur. Dövriyyə vəsaitinin yaranması mənbələri. Deməli, 3 mənbədən dövriyyə vəsaitləri yaranır və formalaşır. Burada biz qeyd edə bilərik ki, özünün yəni mənfəəti hesabına, gəliri qazancı hesabına dövriyyə vəsaitlərinin yaranması daha çox məqbul hesab olmur. Yəni, bu müəssisə təsərrüfat fəaliyyətinin nə qədər gəlirli, nə qədər qazanclı, mənfəətli olmasından asılı olaraq özünün deməli maliyyə resursu və yaxud da ki, özünün təsərrüfat fəaliyyətinin nəticəsində formalaşdırdığı dövriyyə vəsaitlərinə daha çox üstünlük verilir. Yəni, nə mənada? Bu, belə deyək də, özünün istehsal prosesinin nəticəsi olaraq toxum əldə etməsi öz məhsulundan, yəni əgər yaxşı toxumdursa, sərfəli toxumdursa və yaxud da ki, özünün maliyyə resursu mənfəəti nə qədər çox olarsa da, deməli, həmin dövriyyə vəsaitlərini özünün mənfəətinin maliyyə resurslarının hesabına maliyyələşdirilməsi daha rahat olar və əlavə problemlər yaratmaz. İkincidə borc və yaxud da ki, üçüncüdə cəlb edilmiş, deməli, dövriyyə vəsaitlərinin yaranma mənbələrində isə burada, deməli, banklardan və digər mənbələrdən, xaricdən, yəni kənardan cəlb olunmuş və yaxud da borc götürülmüş dövriyyə vəsaitləri isə bildiyimiz kimi cəlb olunduqda müəyyən faizlər, müəyyən deyək ki, əlavə həmin vəsaitin üzərində sahibinə qaytarılmaqla, yəni əgər gəlir mənfəət qazanc olarsa, deməli, təbii ki, bu zəruri şərtdir, qaytarılmalıdır. Deməli, həmin dövriyyə vəsaiti cəlb olunduğu mənbəyə artıqlaması ilə, deməli, qaytarılmalıdır. Və ona görə də birinci hesabına dövriyyə vəsaitlərinin formalaşması daha çox məqbul qəbul olunur. Sonra bütün burada cəlb edilmiş vəsaitlər qeyd eləmişik, kreditor borclar, həmçinin birbaşa onların təyinatına qədər istifadə olunan məqsədli maliyyələşdirilmələr cəlb edilmiş vəsaitlərə aid olunur. Biz əsas fondların deməli istifadəsi zamanı iqtisadi səmərəlilik göstəricilərini əvvəldə qeyd etdik. Eyni zamanda dövriyyə fondlarının da istifadəsi zamanı iqtisadi səmərəlilik göstəriciləri hesablanmalıdır. Bu iqtisadi səmərəlilik göstəriciləri ona görə hesablanmalıdır ki, dövriyyə fondları istifadə olunduğu müddətdə maksimum iqtisadi cəhətdən səmərəli olmalıdır müəssisə üçün, təsərrüfat fəaliyyəti üçün. Çünki kənd təsərrüfatı istehsalı özü özlüyündə yəni müxtəlif xüsusiyyətlərə malikdir ki, digər sahələrdə, iqtisadiyyatın digər sahələrində o xüsusiyyətlər, yəni spesifik xüsusiyyətlər deyilir. Burada deməli, digər sahələrdə yoxdur, ancaq kənd təsərrüfatında var. Çünki burada təbii iqlim şəraitindən asıllıq var. Bunu nə qədər, yəni hətta inkişaf edilmiş ölkələrdə də nə qədər azaltmağa çalışsalar da, yəni bu tam mümkün olan bir şey deyil. Çünki kənd təsərrüfatı torpaq üzərində
mövcudu olan bir sahədir və onun istehsal prosesi təbii ki, daimi olaraq təbii iqlim amillərindən asılı olacaq və burada təbii iqlim amillərindən asılılıqla yanaşı digər xüsusiyyətlər burada işçi qüvvəsi ilə istehsal dövründən burada deməli iş dövrünün üst-üstə düşməməsi və s. bu kimi xüsusiyyətlər onu demək əsas verir ki, istər əsas fondlarla, istərsə də dövriyyə fondlarla biz istifadə edən zaman maksimum iqtisadi səmərəliliyə nail olmaq lazımdır. Ona görə də həmin deməli biz iqtisadi səmərəlilik göstəricilərinə də hesablamalıyıq, nəzər yetirməliyik. Birinci göstərici dövriyyə fondlarının dövr etmə müddəti bir ildə mövcud olan təqvim günlərinin sayının dövriyyə fondlarının dövr etmə əmsalına bölməklə əldə etmək olar. Yəni, təqvim günü bir il ərzində 365 gün bölünür dövriyyə əmsalına. Yəni, dövriyyə fondlarının dövr etmə əmsalına. Bu, deməli, bizə dövriyyə fondlarının dövr etmə müddətini, yəni neçə müddətə başa gəldiyini tapmağa bizə əsas verir. Yəni, dövr etmə müddəti, belə götürək, nə qədər qısa olarsa dövr etmə müddəti, yəni dövriyyə fondu bildiyimiz kimi müəyyən hər hansı özü əmtədir, dövriyyə fondu hər hansı bir əmtədir, deyək ki, toxum mu, yem mi, yanacaq mı, biz onu alırıqsa əmtə şəklində alırıq, biz onu istehsal prosesinə qoşuruq, istehsala daxil olur, öz formasını istehsal prosesində dəyişir, yenidən nəyə çevirir, hazır məhsula və yaxud da ki, deyək ki, yarım fabrikata çevrilir və bu zaman yenidən biz onu pul vəsaitinə çevirmək üçün bazara çıxartmalıyıq, onu yəni satmalıyıq, realizasiya eləməliyik. Bu müddət nə qədər qısa olsa, biz bir təqvim ili 365 gündə yenidən dövriyyə fondu əldə edib, istehsal prosesinə qoşub, yenidən deməli biz istehsal prosesini başa vurub, pul vəsaiti əldə etməliyik. Düzdür, bu kənd təsarifatında elə məsələn, sahələr var ki, bitkiçilikdə və eləcə də heyvandarlıqda burada bioloji xüsusiyyətləri imkan vermir ki, bir il ərzində, deyək ki, məsələn, buğda, arpa, bitkiçilikdə, meyvəçilikdə ildə bir dəfə məhsul verir. Amma deyək ki, heyvanlardan, məsələn, xırda buynuzlu heyvanlardan bir il ərzində bir heyvandan iki bala almaq mümkündür. Düzdür, bu iri buynuzlu heyvanlarda mümkün olmur 100%-lik. Yəni, və bu cürə deməli, misallar göstərə bilər. Amma digər sahələrdə isə, məsələn, sənaye sahələrində, emal sahələrində istifadə olunan dövriyyə fondlarının dövr etmə müddətini qısaltmaq mümkündür. Yəni, bir il müddətində o dövr etmə müddəti nə qədər az olarsa, o qədər çox dövriyyə malik olmaq olar. İkinci göstərici dövriyyə fondlarının dövr etmə əmsalı göstəricisinin hesablanmasıdır. Burada əmsal bərabərdir. Deməli, satılan kənd təsərrüfatı məhsullarının həcmi, yəni SM, üstəgələk əsas sürüyə qatılan zaman malqaranın dəyəri çıxılsın əsas sürüdən satılan malqaranın dəyəri və bölünsün, deməli, il ərzində dövriyyə vəsaitlərinin qalıq dəyərini. Mən bir şeydə nəzərimizə çatdım ki, yeri düşmüşkən, yəni məhsullar, heyvanlar əsas fond, deməli, kimi hesab olunur. Həmin əsas fonda, yəni məhsullar, heyvanlara amortizasiya hesablanmır, bunu da yadda saxlayaq. Və həmin əsas fondlara, məhsullar, heyvanlar öz deməli istismar müddəti belə deyək də, yandırnaq arası ömrü, yəni məhsullarlığı aşağı düşüb müəyyən bir dövrdə bunun artıq kökəlmək üçün bağlanıb, yəni çıxdaş olunmaq məqamı gələndə bu dövriyyə fondlar kökəlmək üçün bəslənməyə yönəldiləndə bu artıq dövriyyə fondlarının tərkibinə keçir. Yəni əsas sürüdən çıxdaş olunan heyvan keçir dövriyyə fonduna, orada bəslənib kökəldikdikdən sonra, misal üçün, dövriyyə fondu kimi sonradan deməli, satılır və onun yenisi ilə əvəz olunmaq üçün məhsula düşənə qədər, yəni cavan heyvanlarsa dövriyyə fondunda olur, əsas sürüyə keçəndə əsas fond hesab olunur. Yəni orada dövriyyə fondundan çıxıb, deməli, əsas fond kimi, deməli, əsas fondların tərkibinə daxil olur. Və üçüncü göstərici isə burada dövriyyə vəsaitləri qalığının orta illik dəyəridir. Bu göstərici hesablanması bir qədər, yəni mürəkkəb görünsə də, əslində burada mürəkkəb elə bir
hesablanma yoxdur. İlin 11 ayı üzrə dövriyyə vəsaitlərinin, qalıqlarının deməli, cəminə, ilin əvvəlinə və axırına olan ayların qalıqlarının yarısını əlavə etməklə, bunun da üzərinə istifadə edilən toxumun, yemin, habelə saxlanılan cavan heyvanların və bitməmiş istehsalın aşağı salınmış yeni qiyməti və əvvəlki qiyməti arasında fərq alınan məbləğ 12-yə bölünür. Bu dövriyyə vəsaitlərinin, deməli, qalığının orta illik dəyəri göstəricisidir. Ümumilikdə, yəni bir göstərici də dövriyyə vəsaitlərinlə bağlı, yəni dövriyyə fondlarla bağlı deyə bilərik ki, yəni dövriyyə fondları əsasən dedik bir hissəsi materiallardan, xammal materiallardan ibarətdir. Material tutumu göstəricisi də hesablanır. Bu göstərici, yəni sərf olunan materiallara çəkilən xərclərin ümumi məhsulun dəyərinə olan nisbəti kimi də hesablanır. Yəni burada da aydın görünür ki, 1 manatlıq ümumi məhsulumuza nə qədər deməli material xərci çəkilmişdir. Yəni sərf olunan materialların dəyərini əks etdirir. Bu göstəricinin də, yəni material tutumu göstəricisinin də təbii ki, aşağı olması sərfəli hesab olunur. Yəni aşağı material xərci ilə müəssisənin 1 manatlıq məhsuluna düşən materialın dəyəri, yəni 1 manatlıq məhsul nə qədər aşağı material dəyərinlə istehsal olunursa, deməli o qədər sərfəli hesab oluna bilər. İstər əsas vəsaitlərin, yəni əsas fondların, istərsə də dövriyyə vəsaitlərinin və dövriyyə fondlarının səmərəli istifadəsi bir çox amillərdən asılıdır. Bu amilləri biz yəni iki yerə bölə bilərik. Xarici amillər və daxili amillər. Yəni, müəssisənin, kənd təsərrüfatı müəssisəsinin fəaliyyətindən asılı olmayan amillər xarici amillərdir. Bu xarici amillər, deməli, bu müəssisə, biz dedik ki, kənardan borc alınmış borc mənbələri hesabına dövriyyə vəsaiti, kənardan cəlb olunmuş dövriyyə vəsaitlərindən hərəkət edir. Bu zaman kənardan alınmış həmin dövriyyə vəsaitlərinin bir sıra xarici amillər olur ki, onlar müəssisənin, deməli, özündən asılı olmayan səbəblərdir ki, onun, yəni istifadə olunan dövriyyə vəsaitlərinin, deməli, iqtisadi səmərəliyinə təsir göstərir. Yəni, bu onların əldə olunması çətinliklərindən tutmuş, onların qiyməti, keyfiyyəti, yəni haradasa müəssisə, təsərrüfat bəzən məcbur olur. Bazarların darlığı ucubatından mı, əl çatmamazlıqdan mı, keyfiyyətsiz bəzən görsən, dövriyyə fondlarından istifadə eləməyə məcbur olur. Yəni, burada dərmən vasitələrindən, toxumlardan, yemlərdən söhbət gedir ki, yəni, məcburən həmin dövriyyə fondlarından istifadə etməklə onların yekun nəticəsini iqtisadi cəhətdən səmərəsiz olmasına kimi gətirib çıxardır. Və ikinci, bu aktiv surətdə müəssisənin təsir göstərə biləcəyi daxili amillər var ki, biz dedik ki, bunlar müəssisənin o dövriyyə vəsaitlərinin daxildə istehsal təsərrüfat fəaliyyətində onlara təsir göstərə biləcəyi, yəni öz əlində olan bir sıra vasitələr, amillərdir ki, müəssisə çalışdığı qədər həmin amillər, yəni daxili amillər vasitəsilə dövriyyə vəsaitlərinin gələcəkdə iqtisadi cəhətdən səmərəli istifadə olunması, məhsul əldə olunması prosesinə müdaxilə edə bilir. Məsələn, bayaq əvvəldə çəkdiyimiz misalda müəssisə əgər özü istehsal elədiyi məhsuldan toxum və yaxud da ki, özün istehsal elədiyi tinklərdən, özün istehsal elədiyi yemlərdən dövriyyə fondu kimi gələcəkdə istifadə eləyə biləcəksə, bunu qarşıya məqsəd qoyursa da, həmin dövriyyə fondunun keyfiyyətliyi, ucuz, asan başa gəlməsi üçün deməli, müəyyən çabalar göstərir və bunun yekun nəticədə də həmin istifadə elədiyi keyfiyyətli, ucuz, deməli, sərfəli dövriyyə fondunun ona gələcəkdə iqtisadi cəhətdən səmərə gətirilməsi üçün əvvəlcədən bir növ ilə bir onun bir növrəsini qoyur və bu öz əlində olduğuna görə də həmin daxili amillərə müəssisə maksimum müdaxilə etmək qabiliyyətinə malik olur. Mümkün qədər yəni əsas və dövriyyə fondları mövzusu ilə bağlı çatdıracağımız məsələlər, yəni göstəricilər bundan ibarətdir.
Mən hesab edirəm ki, inşallah sağ və salamatçılıqla biz gələn həftədə, həftənin bu günü, yəni 5-ci gün aqrar iqtisadiyyat fənnindən növbəti mühazirəmizi davam etdirəcək. Gələn görüşlərə. Sağ olun.